Shrimp King aktiv soyulunu almışam. Denerli şirkətinə mənsubdur. Yəni, bu kimi özəlliklər var. 1,4 fraksiyadır. pH 6-6.5 civarında saxlayır. pH 0. Krevetka artırma maşını nəzərdə tutulub. Suyu aktiv filtrləşdirir. Balıq üçün qorxulu deyil və vulkanik soyuldur. Çəkisi 7,3 kilo, 8 litrdə həcmi var. 30 litr nanokub akvariuma 4 litr soyul gedir, 50 litrlik akvariuma 8 litr. Uyğun olaraq 100 litrə 12 litr, 200-ə 24 litr. Burada ingiliscə yazılıb özəllikləri. Məxsusi olaraq karidin krevetkalar üçün nəzərdə tutulub. Humik və vulvik turşuların yüksək konsentrasiyasına malikdir. Vacib mineral və trace elementlər var. Suyun kristal təmiz qalmasına kömək eləyir. 6-6,5 civarında saxlayır pH-ı. Karbonat yodluq 0,2 ətrafında qalır. 3-5 sm qalınlığında akvarium dibinə töküb ehmallıca üstünə suyu əlavə edirsiniz ki, qarışmasın. Osmos suyu və yalnız QH+-dan istifadə eləsəz, uzun müddət bu keyfiyyətlərini qoruyub saxlaya bilərsiniz. Cod və qələvi suda qalan canlılar üçün yararlı deyil. Əgər paketi tam istifadə eləmirsinizsə, istifadədən sonra möhkəm bağlayın ki, qurumasın. Yaponiya istehsalıdır, bayrağını da vurublar. Soil 100% təbiidir, fraksiyası 1,4 mm-dir burada, pəncərədən görünür. Dillərin içində burada rus dilində də var instruksiyası.